Walt Disney'in qardaş oğlu Roy Disney 1999-cu ildə Fantasia 2000 animasiyasını seçərkən Disney studiyasının arxivindən tamamlanmamış bir animasiyanın 17 saniyəlik kiçik bir hissəsini və animasiyanın eskizlərini, rəsimlərini tapdı. Qeyri-adi abu-havası olan bu animasiyanın və rəsimlərin kim aid olduğunu araşdırdı. Məlum oldu ki, bu yarımçıq qalmış iş yarım əsrdir kəşf olunmağı gözləyirmiş. Salvador Dali 1937-ci ildə dostu André Breton'a Kaliforniya səyahəti haqqında yazdığı məktubda qeyd edirdi ki, Hollywood'a gəldim və üç böyük surrealistlə tanış oldum. Dali'nin üç böyük surrealist dediyi adamlardan biri Walt Disney idi. O dövrdə Walt Disney'in studiyası məşhurluğunun pik həddini yaşamaqdaydı. Misal üçün deyim ki, elə həmin il 1937-ci ildə, yəni Grimm qardaşlarının eyni adlı nağıl əsasında çəkilmiş Disney'in ilk qısa metrajlı cizgi filmi Ağbəniz və 7 Cırtdan 1 milyon yarımlıq bütçə ilə çəkilməsinə baxmayaraq 416 milyon qazanmağı bacarmışdı. Salvador Dali sonradan Walt Disney ilə yaxın dost olacaqdı. Bu iki dahi sənətçi bir yerdə qısa metrajlı bir cizgi film çəkməyə qərarı aldılar. Növbət 8 ay ərzində Dali bütün vaxtını Disney studiyasında rejissor John Hinckle bu animasiyanın hazırlanma prosesində iştirak elədi. Surreal rəsimlər çəkmək əlbəttə Dali üçün problem deyildi. O, rəsimləri necə hərəkətləndirməyi, bir animasiyanın eskizlərini necə çəkmək lazım olduğunu John Hinckle-dən 8 ay ərzində öyrəndi və 1946-cı ildə bütün hazırlıqlar sona çatdı. Amma 2-ci Dünya Müharibəsinin yaratdığı ağır böhran Disney studiyasından da yan keçməmişdi. Studiya çox ağır maliyyə böhranları yaşamaqdaydı. Ona görə də bu cizgi filmin çəkilməsini maliyyələşdirə bilmədi. Düzdür, rejissor John Hink bəlkə təsirlənənlər ümidi ilə 17 saniyəlik bir nümunə hazırladı, amma yenə də Disney studiyası bu cizgi filmini çəkməyə özündə güc tapa bilmədi. Beləliklə, necə oldusa, cizgi filmin həm 17 saniyəlik nümunəsi, həm də Salvador Dali'nin rəsimləri, eskizləri təxminən yarım əsr arxivdə unuduldu, ta ki, əvvəldə də qeyd elədiyim kimi Roy Disney onu tapana qədər. Roy Disney bir komanda quraraq filmin üzərində işləməyə başladı. Bu cizgi filmin rejissorluğunu Domingo Monfey'nin öhdəsinə verdi. Düzdür, bu onun ilk rejissorluq işi idi, amma 25 animasiyasının ərsəyə gətirdiyi 6 dəqiqə yarımlıq bu film çox böyük rəğbətlə qarşılandı. John Hank'in o vaxtlar nümunə kimi hazırladığı ilk 17 saniyəni necə var idisə elə də saxladılar. Həmçinin mümkün qədər kompüter yox, o dövrün ənənəvi metodlarından istifadə etməyə çalışdılar. Çəkiliş zamanı Salvador Dali artıq ölmüşdü, amma John Hink hələ də sağ idi. Çox yaşlı olmasına baxmayaraq, film haqqında rejissora məsləhətlər verə biləcək qədər taqət var idi. Beləliklə, bu qısa metrajlı cizgi film 2003-cü ildə izləyicilərə təqdim olundu. 2004-cü ildə isə ən yaxşı qısa metrajlı cizgi film nominasiyasında Oscar mükafatı qazandı. Filmdə heç dialog yoxdur, amma arxa fonda Dora Luz və Armando Dominguez'in oxuduğu Destino adlı mahnı səslənir. Salvador Dali'nin simvolik ssenarisi, mükəmməl sürreal tərzdə çəkdiyi təsvirlər cizgi filmə xüsusi bir abu-hava verir. Film uçsuz-bucaqsız bir səhrada çılpaq bir qadının görünməsi ilə başlayır. Film bu qızın Kronosa, yəni zamana aşiq olmasının hekayəsidir. Xəyal, gerçək, yuxu, keçmiş, gələcək kimi anlayışlar bir-birinin içindədir. Dali Destino haqqında bir müsahibəsində zaman labirintində həyat problemlərinin sehirli bir hekayəsi olacaq deyə bəhs etmişdi. Amma Disney Dali'dan fərqli olaraq Destino'nu bir qədər sadə, əsl sevgini axtaran bir qızın hekayəsi olaraq təqdim etdi. Uçsuz-bucaqsız səhrədə peydə olan qız zamana aşiq olandan sonra saatlar əriyir, xoşbəxt olur, rəqs eləyir, sənəti görür, dünya zövqlərini dadır, tənqid edilir, qınanılır, öz qabığına qovulur.
çılpaqlığını bəzi mənaların kölgəsi ilə örtməyə çalışır. Təbii ki, bunların hamısı simvolik şəkildə baş verir. Məsələn, bu səhnədə ümidsizliyə düşmüş, çılpaq vəziyyətdəykən bu kilsə zənginin kölgəsinə sığınır. O an musiqi dəyişilir, sanki obraz yenidən doğulur. Bu səhnə qızın sevgini dində tapacağının simvoludur. Belə də olur, din onun çırpaqlığını örtür, onu xoşbəxt edir, yüngünləşdirir, yeni rəqs edir. Onun rəqs etdiyi anda zənc rotuna çevrilməsi də elə bir xoşbəxtlik sərxoşluğunun simvoludur. Bu da qızın ilə bir zənc rotu kimi yüngülləşdiyinin simvolik təsviridir. Son səhnədə də üstümüzə doğru üfürülən zənc rotu parçaları filmin xoşbəxt sonluqla bitdiyini göstərir. Ümumiyyətlə, bu cizri film başdan ayağa simvollardan ibarətdir. Anlamaq üçün təkrar-təkrar baxmaq, düşünmək, Salvador Dalinin xəyal dünyasında bir zənc rotu parçası kimi süzülmək lazımdır.